İtkin düşmüş şəxslərin faciəsi Ermənistanın Azərbaycana qarşı təcavüzünün ağır nəticələrindəndir. Bunu Qarabağ İtkin Ailələri İctimai Birliyinin sədri Könül Behbudova deyib. O diqqətə çatdırıb ki, 1-ci Qarabağ müharibəsi nəticəsində 30 ildən artıqdır ki, 4000-ə dəyə Azərbaycanlı itkin düşmüş hesab olunur. Onlar arasında mülki şəxslər, o cümlədən uşaq və qadınlar da var. 44 günlük vətən müharibəsində isə 6 azərbaycanlının itkin düşdüyü vurğulanıb. Dünya Birliği, Birləşmiş Millətlər Təşkilatı bütün bunlara göz yumur. Ermənistanı maliyyələşdirir, Ermənistana yardım edir. Bəs biz 33 ildir itkin vermişik, insan itirmişik. 4000-ə yaxın itkin bugün hardadır? Bunu bilmək istəyirik. Bu bizim haqqımızdır, bu bizim hüququmuzdur. Biz itkinlərimizin yerini bilmək istəyirik.